Eyyub Baba. İndi qayıdaq polisdən, bayaq dedi ki, polisdə qorxu yaranıb. Bəli, polisdə həm qorxu yaranıb, həm polisin özünə nifrət yaranıb. Demək, burada gördüyünüz Mübariz Qurbanlı dini məsələlər üzrə keçmiş sədir və onun qardaşı Tariyel, üzdən İraq Tariyel adlandırırlar, keçmiş prokuror. Bunların bir dənə də qardaşı var, Çingiz Qurbanov. Demək, Çingiz Qurbanovun oğlu Emin Qurbanov. Bir dəqiqə adına dəqiq baxın burada. Emin polis polkovnik leytinantı Emin Qurbanov Samux rayonunda polis şöbəsinin rəis xidməti üzrə rəis mavinidir. Şəklini də göstərəcəm sizə. Onun bir səs yazısını atıblar bizə bu hadisə baş verəndən sonra. O da polisin nə qədər alçaq, nə qədər oğraş olduğunu özü etiraf edir. Bu, həmin bu şəxsdir, şəkildə gördüyünüz, Samux rayonunun polis şöbəsidir, bölməsidir. Oranın xidməti üzrə rəis mavini Polkovnik leytinant vilayətin Kəpəzdən çıxarıb Samuxa təyin etdiyi Emin Qurbanov. Emin Qurbanovun səsini sizə təqdim edir. Qardaş, eləri yoxdur. Polis elən bunlar təşkilat olur. Yəni, ən tərbiyəli, ən belə hürmətli adamdır. Bu da bunlar var. Eyrən bundan ən şərəfsizdir. Mən özüm də polisəm, balam da ən şərəfsizdir. Muarşı deyil şərəfsizdir. Var mı? Yetərdiniz də verir deyəni. Deməli, Emin Qurbanov bütün polislər yığır bu hadisədən sonra. Deyir ki, mən özüm də polisəm, polis rəisiyəm. Azərbaycanda ən mundar, ən pis iş, hətta ən yaxşı adamı gətirkinən qoy polisə, o ən şərəfsiz adama çevrilir. Polis ən mundar, ən şərəfsiz peşədir. Əgər varsa deyir yaxşısı, göstərin. Bəlkə yalan deyirəm. Demək, toplu halda yığır bölmədi, şöbədi, Samuxun işçilərini orada onlara bu sözü deyir. Bilmirəm, vicdanı oyanıbsız. Əslində, mənə atıblar ki, bu adam Samux rayonunda cəmaata zülm eləyir. Çox əclafdır, çox namussuzdur, filandır, bəşməkandır. Hər bir halda polislərin özü də etiraf eləyirlər ki, Vilayət Eyvazov, Ramil Üsubov polis deyilən qurumu ən şərəfsiz, ən oğraş bir quruma çevirir. Bir daha da sizə dinlətdirirəm. Demək, Mübariz Qurbanlının qardaşı Çingizin oğlu Emin Qurbanov, polkovnik, polis polkovnik leytinantı bu sözləri deyir. Qardaş, eləri yoxdur. Polis elən bunlar təşkilat olur. Yəni, ən tərbiyəli, ən belə hürmətli adamdır. Bu da bunlar var. Eyrən bundan ən şərəfsizdir. Mən özüm də polisəm, balam da ən şərəfsizdir. Muarşı deyil şərəfsizdir. Var mı? Xətrinizə dəydi deyəndə. Bir xətrinizə dəydi deyəndə. Siz deyirsən, Emin Qurbanov, kişi adamsın. Ola bilər ki, səni işdən çıxaracaqlar, amma sizin milyardlarınız var. Əmin Zöhrabın, o birisi Əmin Mübarizin, bu birisi Əmin Tariyelin milyardlarla pulu var. Sənin də yəqin ki, kifayət qədər pulun var. Neysən polis işləyirsən? Özün deyirsən ki, polis ən şərəfsiz işləyir. Sən polisdə qalıb ləkələnməyin düzgün deyil. Qoy polisdə ən oğraşlar qalsın. Haqq qalxanda olan hamısını it kimi gəbərdəcəyik. Onun üçün də get istirahət elə,
yaxşı bu deyil özün istifa ver. Qaç keçkinə. Hətta mən sənə deyərdim ki, otur təyyarəyə çıxar adam. İmkanın olsa məlumat ötür. Demirsən şərəfsizdir. Oran kim sənin torbanı tikibsə, rəisdir, o birisi mavinlərdir. Sən də onlar haqqında məlumat ver, biz də hamısını ifşa eləyək. Amma düzünü demirsən, sən halaldır, kişi adamsan ki, yəni etiraf eləyirsən ki, polis ən mundar sənət, ən uğraş sənət, ən alçaq sənət. Və çox təəssüf ki, Azərbaycanda bu reallıqdır. Avropada polis belə deyil, Amerikada da belə deyil. Çünki Avropada da, Amerikada da polis insanların güvənə biləcəyi bir qurum.